2020-ci il oktyabrın 09-unda şəhər sakini Bənövşə Ələkbərovanın boğularaq qəsdən öldürülməsi faktı üzrə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Vingəçevir Şəhər Prokurorluğundan Yeniyavaz Kama verilən məlumata görə istintaqla müəyyən edilmişdi ki, zərər çəkmişin qızı Sədaqət Əskərova yataq xəstəliyinə düçar olan anasının yaşa görə aldığı əmək pensiyasını ələ keçirmək məqsədi ilə yastıqla boğaraq qəsdən öldürüb. Sədaqət Əskərova Cinayət Məcəlləsinin 120.2.5 və 120.2.9-cu maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq yekunlaşdırılaraq, baxılması üçün adiyyatı üzrə Şəki Ağır Cinayətlər Məhkəməsinə göndərilib.